Sevindirici haldır ki, qeyhetlilərin böyük əksəriyyəti maarifləndirmə baxımından böyük işlər görürlər. Bu fikirləri Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadir Əcəbli Beynəlxalq Mətbuat Mərkəzində dövlət qurumları və qeyhetli rəhbərlərinin iştirakı ilə şəhid ailələrinə və müharibə əlillərinə dövlət qayğısı mövzusunda keçirilən dəyərmi masada səsləndirib. Sevindirici haldır ki, qeyri-hökumət təşkilatlarının böyük əksəriyyəti reallıqları cəmiyyətə çatdırmaq, maarifləndirmə baxımından böyük iş görürlər. Əlbəttə, populist çıxışlar eləmək olar, kütlə psixologiyasını yaşamaq olar, amma sevindirici haldır ki, bizim bugünlər qeyri-hökumət təşkilatları mövcud reallıqları təmkinlə, hövsələ ilə hakimiyyətə, dövlət başçılarına, deputatlara çatdırmaq səriştəsini qazana bilirlər. Bugünkü tədbir məhz belə tədbirlərdən biridir. Yaxşı, maraqlı fikirlər səsləndi. Əlbəttə, bu fikirlər, səslənən fikirlərin böyük əksəriyyətini toplayıb, ümumiləşdirib yenidən baxmaq olar. Bu təliflərin bir qisminin maliyyə tutumu var. Arzularımız, istəklərimiz çoxdur. Möhtərəm Prezidentin bir baş məqsədi var ki, vətəndaş üçün nəsə etmək. Bunun önündə durur. Qarabağ veteranları bunun önündə durur. Yanvar şəhidləri bunun önündə durur. Bizim Əfqan döyüşçüləri və digər sosial cəhətdən az qorunan əhali. Bax, bu baxımdan ardıcıl iş aparılır. Amma bizim bəzən istəklərimiz mövcud imkanlardan çox olur. Bu baxımdan əlbəttə biraz hövsələ eləməli oluruq. Biz bu günlərə eyni zamanda görülən işlərdən danışmalıyıq. Bəzən biz görülən işlərdən danışmadan nəyi seçdirik ondan daha çox danışmalıyıq.